Salam dostlar, hər vaxtınız xeyir. Bu videoda sizə növbəti yatırım saytını göstərəcəm. Gördüyünüz kimi saytımızın adı Ecorium-dur. Bu saytın linki videonun altında verəcəm. İstəyənlər oradan girərək qeydiyyatdan keçə bilər. Gördüyünüz kimi dostlar, toplam 473 yatırımcı var. Toplam depozit isə 9116 dollardır və toplam çəkilən isə 543 dollardır dostlar. İndi isə dostlar, sizə yatırım planlarını göstərəcəm. Gördüyünüz kimi burada minimum yatırım 5 dollardan başlayır. Gündəlik isə 1.8% verir. Toplam 100 günlük bir plandır. Toplam 180% pul qazana bilərsiniz. Bu saytda məsəl üçün 5 dollar vursanız 100 gündən sonra 180% qazanacaqsınız. Yəni 13 dollar edir hardasa bu. Gördüyünüz kimi növbəti burada plansa minimum 10 dollardan başlayır bu planımız. Toplam 12%-ə qədər kar əldə edə bilərsiniz dostlar. Bu isə 14 günlük bir plandır. İkinci planımız isə gördüyünüz kimi 30 dollardan başlayır. Burada isə toplam 40%-dən 70%-ə gəlir əldə edə bilərsiniz. Bu isə 80 günlük bir plandır. Növbəti plan isə gördüyünüz kimi 30 günlük bir plandır. Burada da minimum 5 dollardan başlayır və bu da toplam 120%. Yəni məsəl üçün 5 dollar vursanız 30 gündən sonra 12 dollar pul götürəcəksiniz. Bu da sərf edilir. Yəni dostlar, bu sayta pul yatırmağı məsləhət görürəm, çünki bu sayt qardaş ölkə Türkiyənin saytıdır. Yəni adminləri Türkiyədir. Ona görə də buradan da əlaqə saxlayıb danışıb yatırım edə bilərsiniz. İndi isə sizə dostlar, necə yatırım edə biləcəyinizi göstərim. Buradan dostlar, depozit yazılan bölümə gəlirik. Buradan nə ilə yatırım eləmək istədiyinizi seçirsiniz. Məsələn, Ethereum, Dogecoin, Litecoin və Bitcoin. Buradan minimum yazırsınız. Məsəl üçün 10 dollar minimum yatırım. Buradan Ethereum-u seçirsiniz. Məsəl üçün da Payment-ə basırsınız. Gördüyünüz kimi dostlar, bu adresə bu qədər Ethereum-u göndərirsiniz. Yəni minimum 24 saat ərzində göndərməlisiniz. Bəli dostlar, pul çəkmə də yəni çox asandır. Yəni bilirsiniz artıq siz bu işləri. Minimum gördüyünüz kimi 10 dollar olmalıdır. Bizim balansımızda heç pul yoxdur. Mən videodan sizə WhatsApp qrupunda sizə göstərəcəm. 10 dollar ödəmə subutu sizə WhatsApp qrupunda dostlar mən sizə göstərəcəm videodan sonra. Yəni dostlar, bu videoda yatırım eləməyi sizə məsləhət görürəm. Bu sayt inşallah ki ən azı 2-3 ay işləyəcək. Bəli dostlar, bu videodan bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.